biz Orxan Əsgərovun şəhidimizin nəşi önündəyik. Onun ruhu qarşısında baş əyirik. Yaralılarımıza sağlıq diləyirik. Və məhz onun, Vasif Tağıyev və digər həmkarlarının birgə bax, o qəhrəmanlığı, fədakarlığı nəticəsində bugün Azərbaycan Diplomatik Korpus nümayəndələri, övladları, körpələri, hər biri sağ və salamat vətənlərindədirlər. Azərbaycan bayrağına bükülü Orxan Əsgərovun nəşi Fəxri Qarabulla qarşılanır və eyni zamanda Diplomatik Korpus nümayəndələri burada ayaq üstə, əllərində bayraqla Orxan Əsgərova son borclarını yerinə yetirirlər, vəfa borcunu.